İlahi, məni kimə həval edirsən? Yaxınlara həval edirsən ki, məni tək qoysunlar? Yoxsa özgələrə həval edirsən ki, mənə üzlərini turşutsunlar? Sən mənim Rəbbim və ixtiyar sahibim olduğun halda, məni zəiflətmək istəyənlərə mi həval edirsən? İlahi, qəribliyim, evimin uzaqlığı və işlərimi ixtiyarında qoyduğun şəxs qarşısında zəlilliyimdən sənə şikayət edirəm. Öz qəzəbini mənə nazil etmə. Mənə qəzəblənməyindən başqa heç bir şeydən qorxum yoxdur. Sən pak və bütün eyblərdən uzaqsan. Sənin sağlamlıq bəxş etməyin daha genişdir. İlahi, məni cəzalandırmazdan öncə qəzəbini rəhmət və lütfə çevir. Səndən başqa heç bir tanrı yoxdur.